Biz yaxın zamanda sülh müqaviləsi imzalamağa hazırıq. Güzəşdə getmək lazımdır. Biz bunu edəcəyik. Buna Ermənistanın baş nazirinin Nikol Paşinyan deyib. Paşinyan bildirib ki, yaxın günlərdə güzəştə gedəcəkləri ərazilər barədə daha ətraflı şərh verəcək. Biz Azərbaycana təklif etmişik ki, ərazidəyen sektorunda onlar bizim bir neçə ərazimizdən mövqelərini geri çəksinlər. Əvəsində biz də onların ərazisindən bir neçə mövqeydən geri çəkəcəyik. Onun sözlərinə görə 18 aydır iki ölkə arasında ən qaynar nöqtə lərdən biri ilə bağlı məsələni həll edə biləcəklər. Pashinyan deyir ki, bu Ermənistanın ərazidəki qoşununun çıxarılması ilə bağlı təkliflərin aiddir. Dədim kimi biz Azərbaycanın cavabını gözləyirik. Bundan əlavə, biz Ermənistanla Azərbaycan arasında de jure sərhədin Sovet dövründə təsdiq edilmiş formada qoşunların güclü çıxarılması təklifi ilə çıxış etdik. Yeri gəlmişkən, bir sıra son ansellərdən sonra biz hələ də başa düşə bilmirik ki, Azərbaycan regional kommunikasiyalar açmaq istəyir ya yox. O vurğulayıb ki, əgər bu artı hissəsə, o zaman Ermənistanın təklifləri qüvvədə qalır və İrəvan hər an onların sözün əsl mənasında həyata keçirməyə hazırdır. Dünyada və regionda vəziyyət gərgindir və biz bu gərginliyin azaldılmasında və fundamental hər yollarının tapılmasında özümüzü məsuliyyətli hesab edirik. Bu mənada biz hesab edirik ki, Ermənistanla Azərbaycan arasında sülh danışıqları mümkün qədər tez başlamalıdır.